Bayramımızı kutluyoruz. Sağ olun. Hadi geliyoruz. Hadi geliyoruz. Sağ olun. Sağ olun. Bayramımızı kutluyoruz. Zaferiniz kutlu olsun. Bayramımız kutlu olsun. Sayın Yılbaşkanım. Türkiye Respublikası'nın Milli Müdafiye Naziri Hulusi Akar, Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın salamlarını ve bayram tebriklerini Prezident İlham Əliyevə'e ve Azerbaycan halkına çatdırdı. Dövlətimizin başçısı Recep Tayyip Erdoğan'ın salamlarını ve bayram tebriklerine göre minnettarlığını bildirdi. Onun da salamlarını Türkiye Prezidentine çatdırmağı xahiş etdi. Hulusi Akar, Zəfər günü münasibətiyle eyni zamanda öz adından dövlətimizin başçısını təbrik etdi. Təbriklərə görə minnətdarlıq edən Prezident İlham Əliyev, Hulusi Akar'ın bu bayram günündə Türkiye Silahlı Qüvvələrinin rəhbər şəxsləri ilə bərabər Şuşaya gəlişinin xüsusi önəm daşıdığını vurğulayaraq minnətdarlığını bildirdi. Bu yaxınlarda Prezident Recep Tayyip Erdoğan'ın Füzuli və Zəngilan rayonlarına səfərini məmnunluqla xatırlayaraq, bunun ölkələrimiz arasında dostluq və qardaşlıq əlaqələrinin rəmzi olduğunu qeyd etdi. Dövlətimizin başçısı Vətən müharibəsində Türkiyə Azərbaycana göstərdiyi dəstəyi bir daha yüksək qiymətləndirərək müharibədən sonraki dövrdə əlaqələrimizin daha da yüksək səviyyəyə qaldırıldığını vurğuladı. Görüşdə əməkdaşlığın perspektivləri barədə fikir mübadiləsi aparıldı. Sonda xatirə şəkli çəkdirildi.